Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Meyxanaçı Baləli kızına dəbdəbəli ad günü keçirdi. Milli Az haber verir ki, məclisə dəvət edilənlərin arasında sənət yoldaşları ilə yanaşı, qadın müğənnilər Damla və Türkan da olub. Rəşad Dağlıya yaxınlığı ilə tanınan Baləli kızının şad gününə hazırda həbsdə olan meyxana ustadının övladlarını da dəvət edib.